Yazdınız? Bəli. Lap yaxşı. Davam edək. Qabələ şeyhü cəmaətən minəl mumilət. Qabələ şeyhü cəmaətən minəl mumilət. Cümləni tamamladınız? Bəli, müəllim. Hə, Fətəli. İndi yazdığın cümləni oxu. Qəbbələ şeyhu cəmaətən minəl müminət. Qəbbələ yox. Qəbilə. Qəbilə? Axı, Qəbilədə, Qəbbələdə eyni cür yazılır. Bəli. Məsələ də elə bundadır. Ərəb əlifbasında hər kəlmənin şəklindən əlavə gərək ki, mənasını da anlayasan. Məsələn, bu sözü qəbilə kimi oxuyanda tərcüməsi belə alınır ki, şeyx bir dəstə mömin qadını qəbul etdi. Amma qəbilə kimi oxuyanda tərcüməsi belə alınar ki, şeyx bir dəstə mömin qadını öpdü. Bu da şark. Nə buyurdunuz Mirzə? Heç. Məni havaya çıxardı. Nəfəsim daralır. Nə deyirəm onu elə... Məni havaya çıxardı. Nə gözəl havadır. Deymə, belə havada mənə heç nə olmaz. Darıxma, qoy biraz otursun. Əkinçi deyil. Yox, Mirzə. Deyəsən, unutmuşsunuz. Əkincisini bir il bundan qabaq bağlayıblar. Heyf. Heyf. Yəqin Həsən bəy indiyə qədər məndən incikdi. Əzizim, gözümün işığı Həsən bəy. Mənim xalqıma mənsub olan birinci adamsan ki, ömrümün bu son dövründə kədərli qəlbimin təsəllisinə bais oldun. Əkinçinlə mənə dünyanı bağışladın. Dilini də bəyəndim. Sadə dildə yazırsınız ki, cəmaat anlasın. Mirzə, amma qəzet çıxarma fikrini sizə bildirəndə söz verdiniz ki, əkinçiyə yazı yazacaqsınız. Vədinizə xilaf çıxmayın. Ay Həsən bəy, hərdən inanırsan adamın heç qələm tutmağa da hələ gəlmir. Ömrüm boyu gördüyüm bu avamlıqdan, qanacaqsızlıqdan təngə gəlmişəm. Yorulmuşam. Nə deyim ay Mirzə, əgər dincəlmək istəyirsinizsə, İxtiyar sahibisiz. Bəlkə elə hesab edirsiniz ki, niyə başqa birisi yox eləməz mən?
özü də müftə. Bir quru çox sağ ol ifadəsini eşitməyib, bu qədər əzab-əziyyətə dözməliyəm. Əzizim Mirzə, əgər söhbət xalqa məhəbbətdən, marifdən gedirsə, belə sual ortaya çıxmamalıdır. Cəhalət içində yatan bu xalqı oyatmaq üçün biz hələ çox işlər görməliyik. Mənim sözlərimi məzəmmət kimi qəbul eləməyin, ay Mirzə. Bu işlərlə məşğul olan şəxs öz mükafatını yalnız vicdanından ala bilər. Sən cavansan, Həsən bəy. Mənim sinnimə yetişəndə məni daha yaxşı dərk eləyəcəksən. Bax, sən Rusiyada 20-ci müsəlman qəzeti çıxartdın. Niyyətinə yetişdin. Min kərə əhsən. Mən Güllü Şərqdə 20-ci teatro əsəri yazdım. Ki fayda. Teatro əsəri yazılır ki, səhnədə oynanılsın. Səhnəmiz var ki, əsərlər oynanılsın. Yaxşı ki, 2 il bundan qabaq Bakıda Hacı Qaranın tamaşasını qoyduz. Heyf ki, gələnmədim. Görənmədim o tamaşanı. Biz o tamaşanı 2 dəfə oynadır, ay Mirzə. Gimnaziya şagirdlərinin iştirakı ilə 1-ci tamaşa elə gözəl alınmışdı ki, hətta Bakı cəmatının, sonra gəlmə müsəlmanların xahişi ilə biz Hacı Qara tamaşasını 2-ci dəfə də ifa elədik. Düz 100 manata yaxın pul topladıq. Hamısını da payladıq fağır-fuqariyə. Allah olsun. Eşitdim, Misyo Jordanı da Tiflisdə oynayıblar. Bəli, Rus dilində. Amma mən axı Türk dilində yazıram. Və nə zaman mənim xalqım əsərlərimi öz doğma dilində səhnədə görəcək? Darıxmayın, ay Mirzə, darıxmayın. Mütləq o gün gələcək. Hələ bunları qoyaq bir qırağa. Özün bilirsən ki, mən neçə ildir yeni hürufat üçün cəng eləyirəm. İstanbula, Tehrana getdim. Dünyanın çox yerinə məktublar göndərdim. Rəhmətlik Mirzə Kazım bəy kimi, Peterburqdan akademik Dorn, Parisdən Sarkin de Tas kimi məşhur alimlər, İrandan Mülküm xan, Mirzə Yusuf kimi mütərəqqi ziyalılar, Hindistandan Manokçu sahib Əhsən dedilər, fikirlərimi bəyəndilər, təkliflərimi bəyəndilər. Nə olsun? Heç bir nəticə hasil olmadı. Nə İranlılar təklifimi qəbul elədi, nə də Osmanlılar. Ay konsul, bəli. Hüzurunuza gəlməyimdə məqsədim, tərtib elədiyim yeni hürufat layihəsini sizə təqdim etməkdir ki, onu da əziyyət bilməyib Tehrana, vəzarətə çatdırasız. Xoş gəlib, səfa gətirmişsiniz. Buyurun. Ağay konsul, bilirsiniz ki, bu hürufat bizə ərəblərdən gəlib. Bizim dillərimiz, türkü də, farsı da tamam başqa dillərdir. Bu isə çox böyük çətinliklər törədir. Bəli.
Əlbəttə, əlbəttə. Düz buyurursunuz. Bu hürufat millətimizin tərəqqisi yolunda böyük əngəldir. Bəli, bəli. Dəmir yolu vacibdir. Teleqraf da vacibdir. Amma əlifbanı dəyişmək daha çox vacibdir. Düzdür. Bax, ona görə də mənim yeni tərtib elədiyim layihədə bütün nöqtələr atdım. Nöqtələr. Nöqtələr. Saitləri samitlərin cərgəsinə saldım. Saitlər, samitlər. Ağa, müsafiriniz var. Müsaidənizlə, Ağay Fətəli. Siz təamlardan istəymal edin. Mən indi qaydıram. Ağa, heç darıxmayın. Ağayı konsul bu dəqiqə qaydacaq. Görünür, ağayı konsulun daha vacib işləri var. Konsulunuzun başı aylanda, bunu ona verərsiniz. Xudafiz. Mirzə, yəni doğrudan da düşünürsünüz ki, konsulun içdiyi su deyildi? Hə? Kül olub başımıza. Küllü İran bir savaddır. Ərəbistan bir savaddır. Anadolu bir savaddır. Olsa olsa İstanbulda, Təbrizdə, Tehranda 5-10 nəfər yazıb oxuyan tapılar. Yazıb oxuyanlarımız da ki, ay Mirzə, Danos yazmaqla məşğuldular. Heç bilirsiniz mənim haqqımda hökumətə nə qədər danos yazıblar? Elə bilirsən, mənim haqqımda yazmırlar. Mənim də bədxaxlarım az deyil. Darıxmayın, ay Mirzə. Gələcək nəsillər biləcək ki, biz millətimizin yolunda nə qədər əzab çəkmişik. Bizim arzularımızı onlar həyata keçirəcək. Tək olsun. Amma sözün düzü, Həsən bəy, mənim onlara da sən deyən ümidim yoxdur. Niyə? Çünki onlar da bizim bu müasirlərimiz olan zırramalardan törəyəcək. Разрешите? Войдите. Господин Ахундов, вам письмо. Откуда? Из консульства Ирана. Распишитесь. Разрешите идти? Идите. Kolonel Mirzə Fətəli Axundzadə cənablarının məktubuna cavab olaraq bildirir ki, İran millətinin əlifbasını dəyişdirməyə ehtiyacımız yoxdur. Bizim üç xəttimiz vardır. Nəstəlik, şikəstə və nəsıx ki, yer üzündə gözəllik və yaraşıq cəhətdən bütün xətlərdən üstündür. Mirzə Fətəli Axundzadənin izahatında yazı üsulunun asanlığı barədə yazdıqlarının İran xalqına əsla dəxli yoxdur. Çünki Həzrəti Xudavəndin lütfü sayəsində biz İranlılar elə bir fitr zəkaya malikik ki,
hazırki yazı üsulu şərq dillərini öyrənmək üçün də bizə mane ola bilməz. Əlifbada hər hansı dəyişiklik etməklə biz dilimizi məhv edib dövlətimizi yıxa bilərik. Cənab Kolonel Axunzadəyə hörmət və ehtiramımızı ərz edirik. Şahın şahın xariciyə işləri vəzarəti. Şəhzadə, bəlkə biz şahmat oynayaq. Şahmat? Əli. Sizə soyuq olmaz ki. Ya, olmaz şəhzadə. İşin də ol. Onu nə inirsən? Oynamaq istəyir. İndi, bu havada? Nə bilim. Amma hava ilə sən deyən soyuq deyil. Şah və mat. Mirzə, siz mənim şahımı laf aldanmış kəvakibdə Şah Abbası yıxan kimi yıxdınız. Piyada da şah oldu. Yusuf Sərraç kimi. Mirzə, yeri gəlmişkən sizdən bir şey soruşmaq istəyirəm. Buyur. Tarix Aləmranı mən də oxumuşam. Amma orada Yusuf Sərraç hekayəti siz yazdığınız kimi müfəssəl deyil. Nə səbəbə bu təfsilatı əlavə eləmişsiniz? Şahzadə, məyər mənimki tarix kitabıdır ki, olan hadisələri yazmaqla kifayətlənin. Belə əsərlərə roman deyirlər. Mən kiçik bir hadisəni vasitə eləyib, o vaxtın bəzirlərinin, dövlət başçılarının kütbeyinliyini açıb göstərmişəm. Elə indikilər də onları taydı. Yazmışam ki, ibrət olsun. Cim başı bəd xəbər gətirib. Novruzdan 15 gün keçmiş, Mərrix ulduzu ilə Əqrəb ulduzu toqquşacaq və məmləkətə xəta yetirəcək. Nə deyirsiniz? Qibli aləm, saqqalımın tükünü dövlətimizə xidmətdə artmışam. Taifi Osmaniyyədən Bəkir Paşa Dəmirçoğlunun sərkərdəliyi ilə 70 min nəfər yeniçəri Xaçirana hücum çəkmişdi.
Qibli-i aləm İran qoşununun sərdarlığını mənə əta etmişdi. Əmr verdim, bütün yolları bərbad hala salsınlar. Dəxi Osmanlı qoşunu irəliyə bilməsin. İndiyəcən yollarımızın bərbad olması bizi düşmən həmlələrindən xilas eləyir. Tamam. Mollabaşı. Qibli-i aləm. Mən istəyirdim, Cud və ermənilərə əl qatıb, onları da şiə məzhəbinə döndərim. Amma bəzi bir para aqil kimsələr məsləhət gördülər ki, bu işdən əl çəkim. Lüzum yoxdur. Dedilər, hər torpaqda Cuhuddan və ermənidən biraz var. Dəxi bizim torpaqlarımızda da biraz olmaqları məsləhətdir. Ona görə yaxşı, də... Yaxşı, yaxşı. Tamam. Eşiyə ağası. Münəccib başı ki, ulusların gedişatından bəd xəbər çıxartdı. Güya Allah eləməmiş, Allah eləməmiş. Padişahımızın başında xəta var. Odur ki, onun boynu vurulmalıdır. Onun boynu vurulmalıdır, axmaq. Bu pədər suxtanın boynu vurulandan sonra bu xətanın dəfi üçün kimdən əlat soruşacaq? Kəvakibin dilini bilən bir odur. Mirzə, bəs əcnəbilər belə şeyləri oxuyub bizi maskaraya qoymazlar. Bu kimi yazılar xalqın əleyhinə deyil. Cəmaatı yalnız möizələrlə, nəsihətlərlə tərbiyə eləmək olmaz. Əgər nəsihət və möizələrin insanlara təsir olsaydı, Şeyx Sədinin Gülüstan, Bustan əsərlərini millət 600 ildən artıqdır ki, oxuyur. Amma oradakı möizə və nəsihətlərə əsla fikir verən yoxdur. İndiki zamanada xalqın karına gələn roman və teatr əsərlərdir. Amma axır vaxtlar piyes yazmaqdan soyuyubsuz Mirzə. Müdafiə vəkillərindən sonra bir şey yazmamısınız. Neçə illərdir ki, bütün fikrim, zikrim Ələbba məsələsidir. Ərəb hürufatını dəyişmək arzusu ilə hazırlaşıram axirət səfərinə. Allah eləməsin Mirzə. Məni bu yoldan ölümdən başqa heç nə döndərə bilməz. Fətəli bəy? Bəli. Buyurun. Sadrazam Fuad Paşa sizi bəkləyir. Fətəli bəy, İstanbul'a hoş geldiniz. Hoş geldik, minnətdaram. İcazə verin, əvvəl sizin mədhinizə yazdığım şeiri təqdim edeyim. Sanırım hakkında çok güzel şeyler yazdınız ama korkarım o faziletler bende yok. Sadr-ı Azam'ın faziletleri
mən yazdığımdan qat-qat artıqdır. Amma mənim qələmim bütün bunları sayıb söyləməkdə acizdir. Bura gəlməkdə məqsədim hürufatımızda dəyişiklik etmək və bu işdə sizdən yardım ummaqdır. Hürufatımızın naqiz cəhətləri millətimizin tərəqqisinə çox böyük əngəllər törədir. Doğru. Alfabemizdə çox böyük eksiklər var. Bizdə də bu işə təşəbbüs edənlər oldu, amma nədənsə yücə dövlətimizə sunmadılar. Önərinizi ulemaya götürəcəm. Onlar incələsinlər, müzakirə etsinlər. Çox gözəl bir şey yaptınız. Faydası göz önündədir. Şahin bəy, yaverim, hemşəriniz Şirvanlı. Şahin bəy, Fatalı bəyə eşlik et. Onu gərəkli yerlərə götür. Münir Efendi ilə ben kendim konuşurum. Teşekkür ederim. Çok sağ olun. Buyurun Fatalı Bey. Muhterem Akunzade, teşrif etmenizle bizlere şeref verdiniz. İzninizle size meclis azası arkadaşlarımı takdim edeyim. Ferit Paşa, Süave Efendi, İmam Fazil, Aleksandr Bey, Yunan'dır. Akop Bey. Kusura bakmayınız, geciktim. Ermenidir. Layihanızı okuduk. Yalnız arkadaşlarım bir endişesi var. Bu alfabenin kabulü halinde dinimize hilaf gibi anlaşılmaz mı? Hayır. Estağfurullah. Benim alfabamda her cür değişiklikler eski hərflər əsasında qurulub. Onun yazılış üslubu köhnə əlifbanın yazılış üslubuna uyğundur. Burada qorxulu heç bir şey yoxdur. Onu da əlavə eləyim ki, mənim əziz dostum, Tiflis Şeyhül İslamı Hüseynzadə cənabları bu layihəni sidq ürəkdən bəyənib və hər cürə təqdir eləyir. Bu nasıl olur? İslam ümmətindən olan Osmanlılar, Kafkasya Türkleri, Farslar yeni kelimeleri kabul edecekler. Araplar ise mukaddes kitabın kelimelerinin değişmesine asla razı olmazlar. Bu İslam'a rahne salmak olmaz mı? Yok Akop Bey. Arablar özleri de hürufatın müeyyen islahatına mühtaçtı. Bak siz Arapça yakşı bilirsiniz. Oxuyun. Lütfen. Bu cümləni türk dilinə tərcümə eləyin. Şeyh bir deste mümin kadını öptü. Estağfurullah. Xeyr. Düzgün tərcümə belədir. Şeyh
bir dəstə mömin qadını qəbul elədi. Amma burada kəbali yazılmış. Bəli. Amma həmin sözün yalnız Kabilə kimi oxunanda düzgün mənası alınır. Yəni, şeyh bir dəstə mömin qadını qəbul elədi. Görürsünüzmü? Belə də oxumaq olur, belə də oxumaq olur. Sizin oxumağınızda bir məna hasil olmadı. Bu, heç bir şeyə dəlalət etməz. Benim sözlerimin doğru olmadığını bununla ispat edəməzsiniz. Bu, şunu göstərir ki, ben Arapçayı yeterincə bilmiyorum. Ama Arapçayı mükemmel bilenler var. Öyle değil mi Akop Bey? Doğru buyuruyorsunuz Alexander Bey. Ben anlamadım. Yeni əlifba hakkında reyiniz yaxşıdır ya pis? Nasıl kötü fikir? Tabii iyi fikirdeyiz. Onda xahiş edirəm. Bu əlifbanın Ərəb dili üçün də vacib olduğunu qeyd eləyəsiniz. Muhtərəm Fətəli Bey, siz hiç merak etməyin. Yalnız bu məsələ öyle kolay bir məsələ deyil. Bu məsələyi biz arkadaşlarımızla aramızda birkaç kere müzakere edip, bir fikre varıp, bunu da size mektupla bildiririz. Günaydın Fatali Bey. Günaydın. Ben Namık Kemal, Türk şairiyim. İstedim bilesiniz, sizin bu alfabe projenizi %100 beğeniriz. Siz, yani kim? Açık kafalı Türk gençleri. Teşekkür ederim. Sağ olun. Sağ olun.